Bu illə bağlı maarifləndirmə demək biz məsələləri hesab edirəm ki, hansı şəkildəsə onu biz ola bilsin ki, indi başlamaq lazımdır artıq. Çünki bilirsiniz ki, parlament seçkisi olacaqdır. O, bu il parlament seçkiləridir. Demək, noyabr ayının əvvəlidir qanunvericilikdə, demək, o, yəni konstitusiyanın tələbidir. Amma indi kifayət edər elə səsləndirilir də ki, həmin tarixdə, həmin müddətdə dünya çapında çox ali bir tədbir olacaq ölkədə. Ola bilsin ki, təbiidir ki, ancaq qabağa çəkilə bilər də, dəyişilməsə. Hətta dəyişilməsə belə, noyabrda da olsa belə, hesab edirəm ki, artıq biz onunla bağlı o müəyyən maarifləndirilmə baxımından lazımdırsa, bir onu müzakirə eləmək lazımdır. Fəaliyyətə başlamaq olar. Çünki indi ilə may ayıdır biz məsələlərə araşdırıb bir nəticəyə gələnə qədər elə may da keçirik. Görürsünüz də, iyun, iyun, avqust, sentyabr elə bir şey qalmır. Noyabr, ən, yenə təkrar edirəm, əgər heç nə dəyişməsə, noyabrda olsa. Amma görürsünüz ki, mətbuatda da çox alandırılır və elə səbəb də obyektiv ola bilər də oradan da, çünki noyabr ayı o COP29 ki, o çox dünya çapında ən nüfuzlu tədbirdir. Bizim də orada demək arxaya çəkilmək müddət yoxdur. Qanun vericilik ona yol vermir, ancaq qabağa gələ bilər. Nə qədər indi, bir ay, 10 gün, 20 gün. Yəni o artıq, amma yenə təkrar edirəm, hətta elə noyabr ayının özü də olsa biz elə indidən o müəyyən maarifləndirmə işlərinə başlamağımızda hesab edirəm, zəmin var.